Ya Allah, qardaş, gəl. Yenə hardayıq? Cənnət bağı, gözəl bir ərazi, ətraf, hamısı ağaclıq. Həqiqətən ev. Qaqa, buna bax. Semişkanı deyirsən bitir. Elə albalıq, yaşamaq üçün ən ideal bir Tum əlindən ərazi. düşür bitir daha elədir. Tumundan bitir Semişka. Qazı, işığı, suyu, çıxan kimi marşrut Paket xəttləri. kupçadır da. Paketdə özü 4 otaqlı ev. Məsafə də ara məsafəsi qoyulubdur. Kupçadır qardaş, paketdir. Evdə torpaqda, ipotekaya yararlı. Şirin suyuna qədər var. Hamısı var. Burada hər cür şərait var. Hardasa Gəl bir inşallah. 7 daşda kürsülü hündürlüyüdür. Hə, hündürlüyü də qəşəngdir. Özü də nəm olmayan gözəl yerdir. Buyur brat, gəl gəl narahat olma. Buranı götür mətbəxdir. Mətbəx də Yerdə. genişdir, gözəldir. Yataq otağı. 3 dənə də evimizin Bir yataq otağı var. Bu hissədədir. Biri burdadır. Burada da bir yataq otağı Buranı da var. zəhmət olmasa çək. Bizə dəqiqə növbə ilə, növbə ilə. Burada da bir yataq otağı var. Sanitar qovşağı. Bu da Qiymət bunun həqiqətən geniş də axırda qonaq. deyirik, şok bir qiymət. 85 min manat qardaş. Razılaşma yeri də Super. var. Endirim də eləyəcək. 85 Qəşəng min endirim razılaşma eləyər yeri var. inşallah. Kimə maraqlı olsa 050 798 98 99. Harda yerləşirdi yeri? Alballıqda, Alballıqda bilirlər.